qəlbən inanması idi. Hazreti Zeynep sallallahu aleyhi ve Kərbəlada Aşuradan sonra Aşuradan əvvəl rəftarına baxanda biz görürük ki Hazreti Zeynep qəlbən və bütün vücudu ilə Allah Taala'nın varlığına, Allah'ın dininə, ölümdən sonraki həyata yəqini var idi. Yəqin əxlaq alimləri əxlaqi xüsusiyyətlərdən danışanda yəqinin mühümlüyü barəsində danışırlar. Yəqin müsəlmana çox zəruri olan, lazım olan məsələlərdən biridir ki, ona neçə dər mərhələ sayıblar. Məsələn, məşhur mərhələlərə əsasən 3 mərhələ sayıblar. Elmi yəqin, məsələn, bütün müsəlmanlar yəqin edir ki, Allah var. Allah'ın varlığını ispat edən dəlillərə əsasən inanırıq ki, Allah var. İkinci mərhələ eynül yəqindir. Elmdən bir mərhələ sonra. Üçüncü mərhələ həqqül yəqindir. Yəni, insan tam şəkildə yəqin edir. Buna misal vırırlar. Deyirlər ki, təsəvvür edin, insan uzaqdan tüstünü görür. O tüstüdən yəqin edir ki, orada od yanır. Buna deyirlər, elmül yəqin. Elmi yəqin. Elmi cəhətdən insan yəqinə çatır. Gözü ilə görmür. Gözü ilə görmür. Ateşə görmür. Odu görmür. Amma onun əlamətlərindən yəqinə çatır. Məsələn, biz Allahın yaraddıqlarından, məxluqatından, yerə, göyə, varlıq aləminə hakim olan nizam-intizamdan Allahın varlığına yəqin tapırıq. Biz buna deyilər elmül yəqin. İkinci mərhələ eynül yəqindir. Eynül yəqin nəyə deyirlər? İnsan gəlir o tüstüyə tərəf və o ateşi gözü ilə görür. O odu görür. Görür ki, burada od yandırıblar, oradan tüstü qalxır. Üçüncü mərhələ deyirlər, təsəvvür edin, biri o odun içinə düşüb yanır. Onun da vəziyyəti elmi və eynül yəqindən fərq edir. Bu adam bütün varlığı ilə hiss edir o ateşi. Yaşayır. Yaşayır, o ateşi yaşayır. Hazreti Zeynəb sallallahu əleyhanın Kərbəladan sonra ümumiyyətlə həyatına, 50 neçə illik ömrünə baxanda biz görürük ki, Hazreti Zeynəb sallallahu əleyha atası Əmirəl-Möminin əleyhissalama oxşayaraq yəqinin bütün mərhələlərin keçmişdi. Hazreti Ali əleyhissalamın məşhur hədisi var. Buyurur ki, "Ləv kuşufəl qita'u məzdətu yəqinə." Əgər pərdələr mənim gözümdən qalxsa, hicab pərdələri, maddi aləm pərdələr qalxsa, mənim yəqinimdə heç bir artmayacaq. Quran deyir, insanlar öləndən sonra çox şey görəcəklər və etiraf eləyəcəklər ki, kaş biz dünyada bunları bilərdi. Amma bir qrup insan dünyada ona yəqinə çatır. Hazreti Peyğəmbər sallallahu əleyhin bir dənə sahabəsi var idi. Mərhum Kuleyni bunu Əl-Kafidə gətirib. Mötəbər Əl-Kafi kitabında deyir, Peyğəmbər sallallahu əleyhin məscidə daxil oldu. Gördü ki, bir nəfər qeyri-adi xüsusiyyətdə cavan. Peyğəmbər onu tanıyırdı, Hazretin sahabəsi idi. Çağırdı onun yanına, gördü ki, halı adi hal oxşamır, dəyişkən haldadır. Peyğəmbər soruşdu, nə olub sənə cavan, necə səhər açmışsan? O cavan Peyğəmbərə bir söz dedi, ya Peyğəmbər, əsbəhdu mütəyəqqina. Mən səhəri yəqin halında açmışam, ümumi bir cümlə. Bunu bizə desələr, biz dayanarıq. Həzrət Peyğəmbər buyurdu ki, hər şeyin əlaməti var, sənin yəqinin əlamətləri nədir? Cavan dedi ki, ya Peyğəmbər, mənim vəziyyətim elə bir haldadır ki, mən behişt əhlin gözümdən görürəm, cəhənnəm əhlin görürəm gözümdən. Onların naləsin, cəhənnəm əhlin, behişt əhlinin sevinməyin müşahidə edirəm. Və bir neçə əlamət saydı, Peyğəmbər buyurdu ki, sən düzləyirsən. Yəni, İslam marifi elmi mərhələdən o tərəfə keçib, dünyada bir sıra şeylər ki, adi insanlar ona ancaq bilmək həddində inanırlar, onu görməklə, ona bütün varlığı ilə inanmaqla mümkündür. Hazreti Zeynəbin rəftarına baxanda, Hazreti Zeynəb salamullahi əleyhə bütün əlində olan imkanları, məsələn, Hazretin evi var idi. Hazretin həyat yoldaşı imkanlı bir dənə şəxsiyyət idi, Abdullah ibn Cəfər. O cür həyat bir yoldaşın, əlbəttə onun icazəsi ilə Mədinədə həyat yoldaşını qoydu, evin qoydu, kənizlərin qoydu, Allahın höccəti ilə bir yerdə gəldi ki, bəlli dördü, o yolun axırı şəhadət idi. Nə idi? Hazreti Zeynəb şəhid ola bilərdi. Heç bir zəmanət yox idi ki, Hazreti Zeynəb sağ salamat qayıdacaq. Hazreti Zeynəbin bu rəftarına nə bahis olurdu? Hazreti Zeynəbin Allahı olan yəqini, ölümdən sonra olan həyatı olan yəqini. Hazreti Zeynəb Quranın dediyi dünya həyatı oyuncaqdan başqa bir şeydir. Dörd ayəsində yəqini var idi. Bilirdi ki, dünya qutaracaq.
2-3 gün sonra, 5 gün sonra. İmam Hüseyin Aleyhisselam'ın nispet verilen bir şehir var. Biz biliyoruz peygamberden başka bütün imamlar adeten şehir deyiblər. Ya özleri yazıblar, ya başka şairlerin şehrin, ama peygamber sallallahu aleyhi ve sellem müəyyən səbəblərə şehirdə istifadə eləmirdi. İmam Hüseyin Aleyhisselam'a bir dənə qəsidəni nispet verirlər. Onun bir cümləsi budur. İmam Hüseyin buyurur ki, əgər bədənlər ölümdən ötürü yaranıbsa, inil əbdanu lil mauti unşiət, fəqət lumri'in fillahi biz seyfə əfsəl. Əgər biz ölüm üçün yaranmışıqsa, Allah'ın yolunda qılıncdan öldürülmək nə xoşdur. Ən gözəli də ən gözəl ölüm budur. Həzrəti Zeynəb İmam Hüseyn əleyhissalam kimi Allah'ın varlığına, dünyanın putçluğuna və ahirətin əbədiliyinə yəqini var idi. Əgər Həzrəti Zeynəb salamullahi əleyhə o həddə olmasaydı, Kərbəlada olanlara deyə bilməzdi ki, marra əyütə illa cəmilə. İbn Ziyad ki, Həzrəti Zeynəbi alçatmaq istəyəndə öz nəzərində, dedi, gördünüz ki, Allah sizlə neynədi, öz elədiklər, pislikləri Allahın üstünə atmaq istəyəndə, Həzrəti Zeynəb buyurdu ki, bəli, mən Allahın işlərini gördüm, marra əyütə illa cəmilə. Kərbəlada gözəllikdən başqa bir şey yoxdur. Kərbəlada nə var idi? Həzrəti Zeynəbin qardaşları şəhid olmuşdu. İmam Hüseyn və digər qardaşları, Həzrəti Əbəlfəzin 3 nəfər qardaşı. Bəni Haşimdən neçə nəfər? Əli Əkbər kimi ağanı Həzrəti Zeynəbin gözünün qabında şəhid elədilər. Bundan oyna Həzrəti Zeynəbin ciyər parəsi 2 dənə oğlun şəhid elədilər, 2 dənə övladın şəhid elədilər. Həzrəti Zeynəb buna tam vücudu ilə razı idi və onu gözəlliyi hesab edirdi. Əgər bir insan haqqül yəqin mərhələsinə çatmasa, ya belə deyək, bütün varlığı Allahın məhəbbəti ilə yanıb alışmasa, o müsibətlər onun üçün çətin gələr. O müsibətlər var idi, çətinliklər var idi. O çətinlikləri inkar eləmək mümkünsüzdür. Yəni. Amma Həzrəti Zeynəb o çətinliklərin arxa fonunu görürdü. Görürdü ki, bu çətinliklərin arxasında Allahın razılığı var. Əgər bu cürcə olsun bu çətinliklər, onsuz da biz 3 gün, 5 gün tez bu dünyadan köçəcəyik. Quranda bir dənə ayə var. Allah Teala buyurur ki, mən bir bədəndə 2 dənə qəlb qoymamışam. Ma cəaləllahu lirəculin min qəlbeyni fi cofi. Buyurur ki, mən insana bir dənə bədəndə 2 dənə qəlb verməmişəm. Mənası nədir? Yəni, başqa ayələri istinad eləməklə insanın qəlbi ancaq və ancaq ilahi məhəbbətə məsyan olmalıdır. Başqa məhəbbətlər o məhəbbətin kölgəsində. Allahı sevirik biz, ancaq Allahı varlığımızla sevməliyik. Peyğəmbərin sevilməyi, imamların sevilməyi, atananın sevilməyi, övladın, ailənin, dostların. Bu məhəbbətlər yaxşıların sevilməyi. Bu məhəbbətlər hamısı ilahi məhəbbətin kölgəsində olmalıdır ki, həqiqətən onun əlamətlərindən biridir, ona görədir. Quran buyurur ki, Əl-ləzina amənu əşəddu hubbən lillah. Möminlər hamıdan çox Allahı istəyirlər. Hamıdan çox Allahı istəyirlər nə deməkdir? Yəni, başqalarını da istəyirlər. Atasını da sevir, bu həqiqətdir. Anasını da çox istəyir, övladına məhəbbəti var. Amma Allahın məhəbbəti o məhəbbətlərin fövqündə dayanır. Heç bir məhəbbət o ilə müqayisə oluna bilmir. Həzrəti Zeynəbdə bu məhəbbətlərin hamısı var idi. Amma elə ki, Allahın məhəbbəti başqa məhəbbətlərlə, övlad məhəbbəti ilə, qardaş məhəbbəti ilə, necə deyərlər, rahatlıq istəyi ilə,